Salam hörmətli izləyicilərimiz, Universal Anlaş Əlilliyindən hər kəs salamlayırıq. Saray qəsbəsində, Saray MTK'da gözəl bir lahiyyədə, gözəl bir qutsalı mənzildən qarşınızı qutsalı. Qutsalı 3 otaqlar üzərində mənzildi, mətbəx mebili, hər bir şey var. Bir dənə baxa bilərik genişliyinə, həyatın genişliyi, park sistemi, hər bir şey qaydasındadır. Bir əvvəli də bir şey edildi, yağlı stadiyalarında oturmalı ilə. Gördüğünüz gibi her tarafı binalar, kompleksi bırak, bakabilir. Her taraf kompleks binalardı yani kompleks. Yer altı parkinge bir kadar var. Yer altı parkinge var. Yer altı parkı da var. Akşam ışıklarını da yandırırlar gezirler. Altında 24 saat işleyen supermarketi, işıq stansiyası, yeraltı su anbarı. Yəni burada yaşamaq üçün ən ideal yerdir. Bütün marşrutlar, nə bilim, manatlıq taksilər bunun qabağından keçir. Qiymət də ki, super bir qiymətə verir, ucuz qupçalıdır. Yəni bu qiymətə tapa bilməzsiniz mənzil Saray MTK'da. Yalnız bizdə, yalnız Universal Anlaş Əlilliyində. Açar bizdədir, reviz nə vaxt istəsə gəlib baxa bilərsiniz. İnşallah keçək mənzillə tanış olmağa. Hörmətli izləyicilərimiz, 2 dənə mal lifti var, çiftlik vəziyyətdədir. Kiçik mal liftlərdir, sürətli liftlər, çiftlik vəziyyətdədir. İndi inşallah keçəyik indi mənzillə tanış olmağa. Hörmətli izləyicilərimiz, vav, keçirik mənzillə tanış olmağa. Hörmətli izləyicilərimiz, girən kimi bizi burada bir sokağa ideal bölünmə ilə rastlaşmışıq. Baxa bilərik. Burada mətbəxtdir, qaz keçisinə qədər, hər bir şeyinə qədər, suyunə qədər qoşulub. Yer isti poldur, hörmətli izləyicilərimiz. Tavan işləmələr hamısı ideal qaydasında. Burada hələ bir qarda yer də var, dolab yığmaq üçün yerir. Şirkti qaydasındadır. Hamı maksuallarına qədər hər bir şey qoyulub. Baxa bilərik, hörmətli izləyicilərimiz. Hər bir şey qoyulub, isti poldur. Oranın da yeri isti poldur. Hamama kusarları qoyulub, qupçalıdır, gözlük qatlardır maşallah, hamısı səliqəli, səhmanlı. Allah hər kəsə gözəl belə bir mənzil qismət eləsin. Yəni qupçalı bu qiymətə mənzil tapa bilməzsiniz. Bu çoxlağa düzəlmədir, 63 kvadratdır, yəni super bir variantdır, hörmətli izləyicilərimiz, inşallah. Vav, qəşəng, hörmətli izləyicilərimiz, baxa bilərik. Əla bir variantdır, bax. Zalı iyanı çıxardırlar, yataq otaqlarını çıxardırlar, pencərəni otaqə verirlər. İndi modda olan kreklərdən biridir, örməkdir zəyirlərimiz. Qardaşa sual verdi, bir də ki, burada kondisinerin oturulmasını atıblar, ehtibar deşilmişdir. Burada kondisineri qoyulacaq zala. Yəni, bu üç otaqa düzəlmədi, ideal üç otaqa düzəlmədi. Aloylar hamısı baxalı aloylardır, yer laminatdır, örməkdir zəyirlərimiz. İşləmələr və super səhvədir. Super səhvədir. Nə hörmət izləyicilərimiz? Nə baxın, işin nə zəhmət olur? Bir dəqiqə, işin yandırırsan, sonra işləmək imkansıdır. Ola, hörmət izləyicilərimiz. Yandırırsan, işləsən, hər bir üzrəyə gəlir. Deməli, buranın zal çıxardırlar. Niyə görə çıxardırlar? Proyektə burada belə bölmək daha rahat olur. Çünki 2 dənə yataq otağının İndi yataq otaqlarını keçirik danış olmağa. Yataq otaqdan pencərə vermək üçün ən ideal forma budur. İndi qardaşın dediyinə görə. İndi bu pencərədə hamısı eləyirik bölməyi. 24 saatin hafizə sistemi, 24 saat su, faz, generatoruna qədər binanın ışığını, yəni liftdə qalmaq sözləri yoxdur burada. Vallahi, hörmətli izləyicilərimiz. Dənizə panoraması var burada. Dənizə panoraması var. Marşrutlar yanından keçir. Qupçalı mənzildir. Qupçalı mənzildir. 15-20 dəqiqə şəhərdəsiz burada. Vallahi hamısı qoltuğaz etiqalarıdır. Şey işləmələrlə, aboy qaydasında, laminat qaydasında. Vallahi. Bir dənə bax hörmətli izləyicilərimiz. Bir dənə şirin yandırır sonucu baxın. Vallahi yandırırsam bir dənə bu tərəfdən götür hörmətli izləyicilərimiz baxsınlar. Yandırırsan, söndürürsən, fərqli rənglər alır. Gözəl bir variant görmək izləyicilərimiz. Qapınız sənə gəl, yenə fikir verə bilərim. Super. Qəşəy mənzildi, Allah hər kəsə belə bir mənzil qismət eləsin. Açar bizlər ofisdə dəməsin, real alıcı ilə cüzi indirim bəlkə ola bilər, amma qiyməti qupçalı qiymətdir, ha. Qupçalı, mətbəx mebili, hamı maksuallar var, onu nəzər alın. Hörmətli izləyicilərimiz, vav. Qəşəy finərlər, belə yataq otağı,
Cəmz otağı, uşaq otağı, nə bilim, belə baxanda döşəm proyektlə götürüblər. Təmirə əla, işləmələr əla. Bəni dəyişir, yandırdan, söndürürən başqa yerə qalır, gözəl bir variantdır. Hətta yəni, gözəl bir balkonda var, hörmətiniz deyilsə. Yəni, qaz sayğacı quraşdırılır. Qaz sayğacı quraşdırılır. Bir dənə bir şey gəliyirik, örmək izləyicilərimiz üçün. Pəncəriyə baxdıq. Bir dənə baxdıq. Kondisionerini gətirib şeyini çıxardırlar. Bir divar darılmağa ehtiyac olmayacaq örmək izləyicilərimiz. Kondinin təhti bura yığılır. Qazın şeyinin turbasına qədər mətbəxtdən bura çəkilib, hamısı quraşdırılır. Bir dənə kombi alıb qoyursunuz bura, örmək izləyicilərimiz. Məsələ həll olur. Əşyalarımızı gətirin, köçün bura yaşayın. Baxa bilərik otaqlara maşallah. İndi bəzi adamlar orada deyir ki, zalın pəncərəsi, zalın pəncərəyə ehtiyacı yoxdur. Yəni zalda onsuz da ki, axşam 11-12-yə qədər otururlar. Yəni onsuz da pəncərəni açırsan burdan hava gəlir və yaxud bin evində qalanlar bilir ki, bin evinə kondisioner qoyurlar. Xahiş edirəm şəhərlərdən bunu nəzərə alın. Çünki yəni bu proyekt ancaq belə bölünür. Yəni normal 63 kvadrat 3 otağa bölünmə qutcalı ucuz bir qiymətə mənzildir. İnşallah real alıcılar bilsin zəng edəsin.